Hazırı? Buyurun. Deməli, bugün Qazax rayonunda Gözəl Bayramlının üzərində quraşdırılmış məhkəmə davam edib. Əvvəlcə onu demək istəyirəm ki, baxmayaraq ki, adamlara əziyyət verirlər, ilk növbədə Gözəl Bayram deyə əziyyət verirlər. Bu cinayət işinin istintaqı Bakıda aparılsa da, məhkəmə indi Qazaxda keçirilir, amma ölkənin hər yerindən bura insanlar gəlirlər. Xalq cəbhəsinin, Milli Şuranın rəhbərliyi buradadır, Azərbaycan jurnalistləri buradadır, ölkənin hər yerindən cəbhəçilər, digər demokratik qüvvələr bu məhkəmədə iştirak edirlər və biz hamımız şahidik ki, Gözəl Bayramlını şərliyirlər. Bugün cinayət işində vəkil olduqca prinsipial bir məqamı üzə çıxardı. Məlum oldu ki, Gözəl Bayramlıya qarşı cinayət işi başlanmazdan, ona qarşı ittiham irəli sürülməzdən 6 saat qabaq artıq Dövlət Sərhəd Xidməti bəyanatla onun gələcəkdə hansı maddə ilə necə ittiham olunacağını bildirib. Baxın, hələ cinayət işi açılmayıb, hələ ittiham irəli sürülməyib. Amma Dövlət Sərhəd Xidməti məhz 206-cı maddənin birinci hissəsi ilə ona ittiham irəli sürüləcəyini bəyan edir. Deməli, sifarişdir, quramadır. Bu günləri bütün dünyada Azərbaycanı korrupsioner ölkə kimi təqdim eləyənlər, korrupsioner hakimiyyət kimi təqdim eləyənlər Gözəl Bayramlını onun haqq şüurunda mübarizə apardığına görə həbs ediblər, girov götürüblər, prosesi də süni şəkildə uzadırlar. Neçə müddətdir ki, bu proses süni şəkildə uzadılır, indi də süni şəkildə uzadıldı. Məhkəmə bir də 23 yanvarda davam edəcək. Amma Gözəl xanım da hər məhkəmə prosesində hakim rejimi ifşasını davam elətdirir. Və buradan hər kəsə xüsusi olaraq çatdırmaq istəyirik. Gözəl Bayramlı ilə mübarizədə onun yazılarına, çıxışlarına cavab verə bilmədikləri üçün, onun ortaya qoyduğu argumentlərə, argumentlə cavab verə bilmədikləri üçün onu şərliyib həbs ediblər. Haq sözdən qorxurlar, ədalətli mövqeydən qorxurlar, ədalətli mövqeyin tirajlanmağından qorxurlar. Ona görə də bugün oğrular doğruları məhkəmə qarşısına çıxardı. Və bu günləri Gözəl Bayramlı Azərbaycanı sümürüb talan eləyə, milyardları mənimsəyib ofşorlara aparan həmin bu korrupsioner hakimiyyətin girovudur. Ona görə girov götürülüb ki, o mübarizə simvoludur. O bugün məhbəsdə də mübarizəsini davam elətdirir, əyilməzlik nümunəsi göstərir və bütün Azərbaycan xalqını rejimin zülmü qarşısında barışmamağa çağırır. Onların hamısını mübarizəyə səsləyir və xüsusilə də onu, o fikrini çatdırmaq istəyirəm ki, çox üzülür Azərbaycan gəncliyinin intiharından və Azərbaycan gəncliyinə də müraciəti var ki, amandır, intihar etməyin, mübarizə edin. Sağ olun, sağ olun.